Sokar Türkiye Laşının qaydışıyla bağlı video çarx yayımlayıb. Sokar Türkiye'nin rəsmi sosial media hesabında paylaşdığı təbrik videosunda piano ifası ilə yanaşı Azərbaycanın işğaldan azad edilən ərazisindən görüntülər təqdim olunub. Böyük həsrət bitdi. Qarabağda işğal altında olan Laçın da mənsub olduğu Azərbaycana qovuşdu. Qələbəniz mübarək deyə təbrik mətnində qeyd edilib. Video çarxda piyanoda ifa edən xanım Azərbaycanın dirijoru, bəstəkarı və piyanoçu Turan Manafzadədir. O, pedagog, dirijor və bəstəkar İslam Manafovun qızıdır və 2017-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti adını alıb.